kırılmış yağlı karabiber. Mahkeme ilk izlasıydı ve burada prokuror ve devlet ittihamcısı ittiham hakkını ilan etti. Ondan sonra sübutların ardıcılığın meydanası kaydıda ifade verilmeli. Onunla gösterdi. 80'de şəxslər özü bir nəfər özün qismən təqsiri bildi, digəri özlərinin təqsiri bilmədi. Bundan sonra prokuror sübutların ardıcılığın meydanası kəvvəl 80'dən şəxslər, şahid, zərər çəkənlər, şahidlər maddi sübutların araşdırılması mərhələsində davam etsin. Müdafiə tərəfindən etiraz etdik, çünki zərər çəkənlər işlək etmirdi, digər tərəfdən isə özlərinin təqsiri bilmirdilər. Məhkəmə yerində müşavir qərar gəldi ki, 80'dən şəxslər ifadə verməlidir. Lakin 80'dən şəxslərin hər biri bu mərhələdə ifadə verməkdə imtina etdi. Ona görə də məhkəmə prosesi təxirə salındı. Növbəti mərhələyə zərər çəkənlər dəvət olunacaq, onlar ifadə alınacaq, şahidlər ifadə veriləcək və ondan sonra isə 80'dən şəxslər ifadələrini Bu qrupda neçə nəfər var? 12 nəfərdirlər. Və hansı hakim baxır? Bildiyiniz kimi hakim deyil. Hakim Sabah rayon məhkəməsinin hakimi Azər Tağıyev. Və ilkin iclasda isə Sabah rayon məhkəmədə Axmalı Qaparov idi. Bizə məhkəmənin tərkibini dəyişməkdə heç bir məlumat verilməyib. Biz hazır iclasın hələ ki qərarını almamışıq və əslində bu ciddi qanun pozuntusu və məhkəmə prosesi təzədən başlamalı idi hakim dəyişildiyinə görə. Lakin heç bir baş vermədi. Çünki məhkəmə prosesində nələr baş verdi? Absurd ittihamlarla Qarabağ məhbuslarına qarşı qaldırılmış cinayət işi üzrə növbəti proses oldu. Prokuror uzun bir 2-ci Dünya müharibəsini xatırladırdı onun çıxış açığına. Çox böyük, dəhşətli bir hadisələrdən danışdı. Mən orada bildirdim ki, bir dənə ad familiyamı doğru tələffüz elədi. Yerdə qalan hamısı yalan idi. Həqiqətən digər dostlarım da orada iştirak edən digər şəxslər də təsdiq edə bilər ki, orada bizə aid heç bir söhbət, heç bir iddiam yox idi. Şahidlərin, zərər çəkənlərin iştirakı yox idi. Biz tələb elədik ki, onlar gəlsin, onlar ifadə versin, ondan sonra biz danışaq. Yəni, tamamilə absurd, cəfəng bir ittiham idi, ittiham haqdı idi. Yəni, bunu hesab edirəm ki, tamamilə əsasızdır, siyasi mövqeyimə görə təzikdir, digər şəxslərlə bağlı da. Bu qrupda AXCP rəyasət heyətinin üzvü və daha neçə nəfər AXCP üzvü var? Təxminən 6-7 nəfər bu qrupda səhifəsi var, 6 nəfər səhif eləmirəmsə. Digər 6 nəfər isə bizim tanımadığımız şəxslərdir. Onlardan özünü təqsirli bilən var mı digər şəxslər? 12 nəfərlik qrupda 11 nəfər özünü tam təqsirsiz hesab edir, 1 nəfər özünü qismən təqsirli hesab elədi. Öz qısa çıxışında bildirdi ki, özünü qismən təqsirli hesab edir. Növbəti prosesinə vaxta soxur? Növbəti proses 15 mart saat 10-a təyin olundu. Ümid edirəm ki, hakimiyyət gec də olsa bu absurd iddiamlardan imtina yolu tutacaq və bu cəfəng bir işin dalınca düşməkdən əl çəkəcək.